Azərbaycan parlamentinin o gün şəkillərinə baxıram. Komissiya sədri Seyidov. Jurnovskinin o dövr üçün bir şəkli var. Yanında elə hərəkət eləyir. Özdə Jurnovski baxıram. Özündən muhafizətçilər gətirib. Bir 20-15 nəfər. O, Moskvadan, gənd, e, bu Moskvadan gənc muhafizətçilərdir. E, e, bu muhafizətçilik Seyidov bu Jurnovskiyə sanki muhafizətçilik eləyir və eyni zamanda təbii ki, hələ qova xalq hərəkətində elçibəyə də müavinlik etmiş bir Asimorlaza da var. O da də şişlər komitəsində də ki, ə, təmsil olunur. Sən belə dedin ki, Moskva işğalçıdır, Moskva belədir. Baydənə sevirdin, Amerika tərəsi idin. Sən belə bu Jurnovski gələndə niyə etiraz eləmədin, cənab Asimorlaza? Siz axı gerçəkdən Rəmis Ənbərovicinin devtatlarısınız. Xalqın deyil. Asim Məlzadə də, təbii, təbii, təbii Allah bəli, Allah bəli, bəli. Heç kim, heç kim əllatmasın. Rəmis Ənbərovicin metodikası belədir. Bəzi devtatları Bu Asim Məlzadəni deyirsiz də bu. Hə, də görürsünüz. Allah Allah. Ə özü Biz də çox ciddi iddialar səsləndirir. İddia deyir, çünki dursun desin ki, elə deyildi. De, de, Burada nə var ki? Rəmis Ənvərovicin komandasında devtatlar var ki, Amerika pərəsi. Diplomat da var ki, Avropa pərəsi. Bəs Osim Olozadə nə pərəsi? Bu Amerika pərəsi əslində sistemə çalışır. Eee, Moskva çocuklarının çocukluğunu eləyir. Eee, və eyni zamanda millət fəkrəlləri var ki, eee, Ramiz Əmbərovçun setində var idi ki, Fətullah Gülənçi idi, türk çapərəsi eləyirdi. Türkçüdür. Ə təbii ki, bu aqta da davamlı danışacağıq. Yox, indi var mı onlardan? Ə, təbii ki, onlar deputatdır da. Eyni zamanda məsələn, üçün, ə, Fətullah Gülənin ən iyi əlmanı türkçülər demişkən, ə, Fətullah Gülənin ən iyi əlmanı Rəmim Ənvərovun çətəsində olan Rəvnək Abdullayevin birbaşa seçtirdiyi, himayə etdiyi deputatlardan təbii ki, söhbət gedir qohum olduqları qızı verir, qız alırlar, qohum olurlar və turançı kimi, türkçi kimi tanınırlar bu tiplər. Asim də adını Asim Məlzadə kimlər amerikançı kimi tanınır? Deyir ki, <laughs> başqa Həsən e, Seyidov ki, o Avropaçı e, kimi tanınır. Əslində Avropaçı bir Seyidov Jernovskinin qabağında qaçırsa o cürə həyəcanla, o cürə formada Azərbaycan dövlətini və parlamentini və millətin adını Qot davranışları ilə ləkəliyisə o necə bir Avropa pərəst ola bilər? Sadəcə Azərbaycanda olan onu demək istədim məclistə olan Avropa rəislərinin də, Türkiyə pərəstlərinin də, Amerika pərəstlərinin hamısı da 95%-i məs Ramiz Əmbərovicin Moskva uşaqlığını eləyən Ramiz Əmbərovicin, uşaqlığı olan, çocuk olan və yiyəsi Ramiz Əmbərovic olan Bir defətlərdir ki, burada da Tayir Kərimli haqlıdır. Mən hesab edirəm ki, məhz Tayir Kərimli Moskva çocuğu olmasaydı bir başqa da özü də Ramiz Ənvərovçin siyasətindən seçilib. Onu e, Tayir Kərimli də tayir -kərimli. gözəl bilir ki, o Ramiz Ənvərovçin xeyr duasından təyinatla millət vəkili olub. Onu etiraf edə bilər, danışa da bilər, ya da ki, biz burada ondan məhz bu məsələni mən e, Tayir Kərimli həm də Mənbəsiz vicdanlı adam kimi tanıyiram. Hesab edirəm ki, Tayır Kərimli siz məni bu, bu məsələni burada müzakirə edə bilərsiniz ki, parlamentdə, eee, Amerika pərəst, Türk pərəst, Avropa pərəst dövlətlərin Ramiz Əmbərovça necə çocuqluq etdiklərini və nəticədə paralel dövlət olan, arxasında böyük Kremlər duran bir gücün çocukları olduğunu biz müzakirə edə bilərik. Və mən ə, hesab edirəm ki, Tayır Kərimli bu məsələdə də səmiyyət göstərə bilər və gerçəkləri danışa bilər ki, o deputat seçiləndə Ramil Zəndarovuna necə danışıqlar aparıblar, söhbətlər necə olub, vasitəçilik kim eliyib, bu hansı öhdəçilik götürüb, nəyin qarşılığında seçilib, hamısını da mən hesab edirəm ki, Tayır Şərimində mən ə, milli hissiyat görürəm. O bunları artıq gecikmədən xalq etiraf edə bilər. Mən hesab edirəm ki, bütün millət fəkilləri, deputatlar, belədək bu ətrafı eləməlidilər artıq. Üzr istəməlidilər xaltdan ki, bəli biz bu cür seçildik, bizi belə seçdilər. Orda da Ramiz Ənvərovçin elədi. Ramiz Ənvərovçin hansı aliqarxla bunların maddi təminatını qurdu, bunlara necə ofis yaratdı, necə bunların partiyasının qeydiyyat məsələsi həll olundu. Onlar haqqında hesab edirəm ki, bular gəlib xalqə hesabat verə bilərlər, üzr istəyə bilərlər. Zaman gec deyil. Şəxsən etiraf edən insanların haqqında nə zamansə mən onlara qarşı mübarizə aparmaram. Və hesab edirəm ki, bu etiraf edib xalqa dönüb yanlışlıqlarını xalqla bölüşüb və bu yanlışlıqların da dövlətə və millətə nə qədər baha başa gəldiyinin də artıq fərqindədir. Bunlar biz məyənədə öz tərəfimizdən keçə bilərik, onların əleyhində olmaya da bilərik və eyni zamanda radikal müxalifət. Onların da zamanı çatıp necə bular dünənə kimi Moskvanın əlamanlığını eliyiblərsə, İranə necə? Əcəbə sual verir. Komunist, bolşevik, dinsiz bir Moskvanın ələmanları kimi Azərbaycan cəmiyyətində tanınan deputat birdən-birə dinçi, yaşıl rəngli Tehranın əlmanı necə ola bilər? Bu əgər bir ideoloji bir e, şəxsdirsə, gələc bu Moskvanın davamlı nümayəndəsi olsun. 180 dərəcə ideoloji ləri tərs olan bir Tehranın necə əlmanlığını edə bilər? Millət həmin siyasi xadim ya ayrı-ayrı fərdlər, nazirlər, eyni zamanda dövlət strukturunda olan adamlar. Bununla xəbər verir ki, bunlar Moskvanın çocukları olub və Moskva da öz çətəsinin müəyyən bir qismini Azərbaycanə qarşı da indi İran üzərindən çalışdırmağa, qırmızı rəngdə deyil, yaşıl rəngdə hərəkət etdirməyə başlayıb. Biz onları da görürük. Mən hesab edirəm ki, o millət vəkilləri və e, o deb, e, partiya rəhbərləri də parti xalqdan düz istəməlidilər. Demənlədilər ki, biz radikallıq eləmişik, yalanla, sifarişlə meydanlara çıxmışıq, sifarişlə ara qarışdırmışıq, sifarişlə Ramiz Ənvərovicinin əvəzedilməz kadr olma uğrunda şəhid eləməyə özümüzü hazır olmuşuq. Çü ə prezident də görsün ki, Ramiz Ənbərovs olmasa bu adamlar ölkəni dağıdar. Onları neytrallaşdıran, sabitləşdirən məhz bu fiqurdur. Ola da onun əlinə oynayıblar ki, onun mövqeyini gücləndirsinlər. Bir çox belə formada, bax belə paralel dövlət Azərbaycan əzib. Xalqın büdcəsi dağılıb. Xalqın dibinə gələn onun gəlirləri məhf edilib ə bu qüvvələr arasında paylaşdırılıb, Moskvadakı ə, sahiblərinə göndərilib, xaricidə ortaq şirkətlər qurulub. Hətta məndə bir dənə informasiya da var ki, ə, bu nə qədər doğrudur onun üzərində təbii ki, mən araşdırma aparıram. Diqqətlərlə görə Tuva'da Putinə Şoyquonun bilirsiniz, böyük saraylar tikdirib. Orda Putin'in böyük dağların başında ə qalma yerləri var. İstirahət, dincəlmək, ov eləmək. Məndə olan bilgilərə görə məs onu da Şoyqunun Bakıdakı bir aliqarx dostu tikib. Kəmalətin edərəm deyirsiz. Hər halda şəhərdə